Salam kanal için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Oktyabrın 18-də gün ərzində və 19-da keçən gecə Azərbaycan ordusu tərəfindən həyata keçirilən fəaliyyətlər nəticəsində cəbhənin müxtəlif istiqamətlərində düşmənin canlı qüvvəsi 2 ədəd T-72 tankı, 2 ədəd BM-21, Qrad Yars, 1 ədəd D-30 və 1 ədəd D-20 haubitsa topları və 11 ədəd avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Yeri gəlmişkən, Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan dövlət sərhəddində növbəti dəfə vəziyyəti gərginləşdirməyə cəhd göstərir. Bu məlumat da Müdafiə Nazirliyi tərəfindən yayılıb. Məlumatda bildirilir ki, oktyabrın 19-u saat 11:10-dan başlayaraq Ermənistan Silahlı Qüvvələrinin bölmələri Bert rayon istiqamətindən Tovuz, Vardenis rayon istiqamətindən isə Daşkəsən ərazisindəki Azərbaycan ordusunun döyüş mövqelərini İri çaplı silahlardan ateşə tutulub. Ermənistan Silahlı Qüvvələri Tərtər rayonunda Pambıq emalı zavoduna raket zərbələri indirib. Dağıntı və itkilər barədə məlumat yoxdur. Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop Azərbaycanda səfərdəykən ölkəmizə dəstək mesajları səsləndirib. Bakıda səfərdə olan parlament sədri jurnalistlərə açıqlamasında söyləyib ki, Dağlıq Qarabağ hər zaman Azərbaycanın olub. Stat. Tək dost olduğumuz deyil, həm də haqlı olduğu üçün Azərbaycanın yanındayıq. Azərbaycan tarix və beynəlxalq hüquq baxımından haqlıdır. Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının 4 qətnaməsi, Avropa Şurası və ATƏT-in qərarlarında Ermənistanın işğalçı olduğu əksini tapıb. Statın sonu. Türkiyəli siyasətçi bildirib ki, Azərbaycanın apardığı savaşı Türkiyədə həyəcanla izləyirlər. Əsrin əvvəllərində Türkiyənin 34 şəhərindən insanlarımız burada döyüşüblər. Bakıda Şəhidlər Xiyabanında Türkiyədən gələrək döyüşüb şəhid olanların abidələri var, deyə Şentop söylüyüb. Şentop, həmsədirlərin 30 il apardığı müzakirələrin nəticəsiz qalması səbəbindən Azərbaycanın hərəkətə keçdiyini ifadə edib. Onun sözlərinə görə Ermənistan tək Azərbaycan üçün deyil, bölgə və dünyada sülh üçün bir təhdiddir. Bütün bunlara görə Türkiyə Azərbaycanın yanındadır. Türkiyə Böyük Millət Məclisinin sədri bildirib ki, Ermənistanın Gəncəyə hücumu müharibə cinayətidir. Stat. Bugün olmasa sabah, digər gün müharibə cinayətləri törədənlərin mühakimə olunduğu dünyada yaşayırıq. Bosniya və Hersegovinada müharibə cinayətlərini törədənlər mühakimə olunacaqlarını gözləmirdilər. Statın sonu. Parlament başçısı Türkiyə-Azərbaycan münasibətləri digər iki ölkə arasında mövcud olan münasibətlərlə müqayisə edilə bilməyəcəyini bildirib. O, qeyd edib ki, bu münasibətlər tarixin ən yüksək səviyyəsində olub. Bildirək ki, Mustafa Şentop səfər proqramı çərçivəsində dövlət başçısı İlham Əliyev ilə görüşüb. Onun həmçinin Milli Məclisin sədri sahibi Qafarova və başnazir Əli Əsədovla da görüşü gözlənilir. Pakistanın baş naziri İmran Xan Azərbaycanı 18 oktyabr Dövlət Müstəqilliyi günü münasibəti ilə təbrik edib və rəsmi Bakıya dəstəyini ifadə edib. Bu barədə ölkənin baş naziri özünün rəsmi Twitter səhifəsində paylaşım edib. Stat. Müstəqillik günündə İlham Əliyev və qardaş Azərbaycan xalqına ən səmimi təbriklərimi çatdırıram. Biz ərazi bütövlüyünü mərdliklə qoruyan Azərbaycan silahlı qüvvələrinə sayğı duyuruq. Pakistan Dağlıq Qarabağ münaqişəsinin BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi qətnamələrə uyğun olaraq nizamlanmasında Azərbaycanla həmrəhdir. Statın sonu. İsrailin baş naziri Benyamin Netanyahu müstəqillik günü münasibəti ilə Azərbaycan Respublikasının baş naziri Əli Əsədova təbrik məktubu ünvanlayıb. Məlumata görə, Benyamin Netanyahu məktubunda İsrailin Azərbaycanın müstəqilliyini tanıyan ilk dövlətlərdən biri olmaqdan gurur duyduğunu vurğulayıb. Həmin tarixdən keçən 30 ilə yaxın müddət ərzində İsrail və Azərbaycan xalqlarının gerçək dostluğuna əsaslanaraq iki ölkə arasında möhkəm münasibətlərin qurulduğunu bildirib. İsrailin baş naziri ümumi maraq doğuran sahələrdə iki tərəfli münasibətlərin genişləndirilməsi üçün birgə səylərin göstərilməsinə hazır olduğunu ifadə edib. Netanyahu Azərbaycan xalqına inkişaf, sabitlik və firavanlıq arzulayıb. Oktyabrın 18-də Minskdə və Belarusun digər şəhərlərində 10 minlərlə insan etirazlara qalxaraq diktator Aleksandr Lukaşenkonun istefasını tələb edib. Küçələrə axışan xalq 26 illik diktatora oktyabrın 25-nədək istefası üçün vaxt verib. Xalqın Lukaşenkoya qarşı ultimatumunu
meydanlarda da görmək mümkün olub. 10 minlərlə insan eyni vaxtda ölkə boyunca etirazlara qalxıb. Daxili İşlər Nazirliyi gücdən istifadə olunacağı ilə bağlı xəbərdarlıq etmişdi. Paytaxt Minsk küçələrinə hərbi yük maşınları və su vuran maşınlar yerləşdirilsə də, polis onlardan əsasən istifadə etməyib. Viasna İnsan Haqları Qrupu Minskdə ən azı 200 nəfərin saxlanıldığını bildirir. Onların arasında iki jurnalist, Polşanın Belsat telekanalının müxbiri Alis Lyubenchuk, Belaruslar və Rionok qəzetinin müxbiri Artem Mayarov da var. Minsk polis idarəsi həbs faktını təsdiqləsə də həbs olunanların sayını açıqlamayıb. Daxili İşlər Nazirliyinin sözçüsü Volha Çemadonova Frans Press agentliyinə deyib ki, hüquq mühafizə əməkdaşları polisə daş atan etirazçılara xəbərdarlıq məqsədi ilə rezin güllələrdən istifadə edib. Yürüyüşdən bir neçə gün öncə Daxili İşlər Nazirinin birinci mavini Gennadi Kazakeviç etirazçılara qarşı lazım gələrsə ölümcül silahlara əl atılacağını deyirdi. Birinci dəfə idi ki, rəsmilərin dilindən belə sərt təhdid səslənirdi, ancaq yerinə yetirilməyib. Həftələrdir davam edən etirazlarda 12 mindən çox Belaruslu saxlanılıb. Yüzlərlə saxlanılan insana işgəncə verildiyi bildirilir. Ancaq hakimiyyət etirazları durdura bilməyib. Bazar günü etirazlarında Lukaşenkonun həbsi tələb edilib. Tətil, fəhlələr xalqla birlikdədir şüarları səslənib. Müxalifət lideri Svetlana Tixanovskaya və onun tərəfdarları oktyabrın 25-ni Lukaşenkonun istefası üçün son tarix elan ediblər. Lukaşenko onun uzun müddət dayağı hesab edilən fəhlələr arasında da dəstəyini itirdiyi bildirilir. Tixanovskaya mətbuata deyib ki, xalq ultimatumunu təkcə o deyil, müxalifət qrupları, eləcə də müxalifətin koordinasiya şurası, etirazçıların təşkilatçıları, tətil edən fəhlələr, Belarus vətəndaşları səsləndirir. Tixanovskaya seçkidən bir gün sonra Litvaya gedib. Tərəfdarları seçkidə onun qalib gəldiyini deyirlər. Xatırladaq ki, avqustun əvvəlində Belarusda prezident seçkiləri keçirilib. Belarus Mərkəzi Seçki Komissiyasının məlumatına görə Lukaşenko səslərin 80%-ni toplayaraq 6-cı dəfə prezident seçilib. Onun rəqibi Tixanovskaya isə 2-ci yer tutub. Ertəsi gün isə xalq ölkədə kütləvi etirazlar başladı. Belarusdakı aksiyalar hələ də davam edir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.